Tərtər istiqamətində Azərbaycan ordusuna aid mövqelər atəşə tutulub. Belə ki, Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri Tərtər rayonunun Qapanlı kəndi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini və rayonun Qapanlı və Yuxarı Qaradağlılar kəndini heç bir səbəb olmadan fasilələrlə atıcı silahlardan atəşə tutub. Nəticədə kənd sakinləri Mir Məhəmməd Qasımov və Lətif Həmidovun yaşadıkları evə güllə dəyib. Müdafiə Nazirliyindən verilən məlumata görə Azərbaycan ordusunun bölmələri tərəfindən dərhal cavab tədbirləri görülüb. Hadisə nəticəsində mülki əhali və hərbçilər arasında xəsarət alan yoxdur. Təxribat törədən qanunsuz erməni silahlı dəstəsinin üzvlərinin spirtli içkinin təsiri altında atəş açmaları tərəfimizdən müşahidə edilib. Hadisə ilə bağlı dərhal Rusiya sülh məramlı kontingentinin komandanlığına və Rusiya-Türkiyə birgə monitoring mərkəzinə məlumat verilib. Təxminən 12 belə güllə atılıb. Onlar da bu Yuxarı Qaradağlının aşağı hissəsidir bura. Burada iki evə dəyib. İki evin elə ziyanlıq olmayıb. Həyatda insanların, yəni o sər-sər həyatda insanların qapıda olan vaxtları olub. Amma çox şükür ki, bu təsadüfən dəyməyib. Elə evə dəyib. Heç biri elə çox ziyanlıq vurmayıb.